Mən də burada olan hər bir kəsi salamlayıram və bu gözəl tədbir üçün Nüsarə xanıma təşəkkürümü bildirirəm. Həqiqətən də uğur əngəl tanımır və mən də sağlamlığında problem olan hər bir gəncə uğurlar arzu edirəm və yəni tədbirimizdə iştirak edən gənclər də onun uğurudur ki, uğur qazanmaq olur, problemlərlə üzləşsən belə, problemlərə sinə gəlib uğura doğru addımlaya bilirsən. Və onlara həqiqətən də halal olsun deyirəm, var olun hər biriniz. Mən də onu da demək istəyirəm ki, Azərbaycanın gələcəyi, Respublikamızın gələcəyi biz gənclərdir. Ona görə də hər bir kəs gənclərə dəyər verməli və onların yolunu daim açıq etməlidir. Və bir də onu demək istəyirəm ki, valideynlər uşaqlarını atmasınlar. Çünki dediyim kimi, uşaqlar gələcəyin mühürüdür. Gələcəyimiz uşaqlara əmanətdir. Və indi isə Vahid Aslanın uşaqları atmayın şeirini səsləndirmək istəyirəm. Ey atalar, analar, uşaqları atmayın, atmayın uşaqları. O yaşıl vədələri vədəsiz unutmayın, o körpə öləşləri vədəsiz unutmayın. Qoymayın arxanızca əli uzalı qalsın, qoymayın gözlərində təklik əzabı qalsın. Arxanızca boylanan gözləri ağlatmayın, atmayın uşaqları, uşaqları atmayın. O bir körpədir hələ, günahsız məsum körpə, o bir körpüdür hələ, bu günündən sabaha uzanan uzun körpə. O sevgi körpüsünə dönmək istəyir axı. Ona həyat bəxş edən, atasının üzündən, anasının gözündən öpmək istəyir axı. Bu fürsəti əlindən almayın uşaqları. Uşaqları atmayın, atmayın uşaqları. O bir körpədir hələ, o bir körpədir hələ, günahsız məsum körpə. Uşaqları atmayın, atmayın uşaqları. İllər ötər, sorar gecələrindən, sorar gündüzlərindən, atam, anam kim olub, bax mən kiməm deyər, dayanır ümidləri qarşısında lal kimi. Bu dünyaya gəlişi acı bir xəyal kimi. Qısılıb yalnızlığa, göynəyər ha, göynəyər, bəlkə də yaşayardı tək tənha da bir təhər, ata-ana həsrəti. Onu üzməsə əgər, qəlbi elə qırılıb, qəlbi elə qırılıb, ümidi elə sınıb, yoxdur onu həyata bağlayan özgə səbəb. Ata-anadan ayrı, dərdlər böyükdü onu, bir canın içində yenə dünyasız qalıb bu dünyanın içində. Sevgi nə olduğunu, sevmək nə olduğunu anlaya bilmir daha. Yerdə kimsəsi yoxkən, dua edir Allaha. Böyüb özü kimi, böyüb özü kimi bir yalqızla evlənir. Ata-anası varkən yetim qızla evlənir. İllər ötür, yaşlanır. Qoca baba deyildi. Nəvəsi də var, nəvəsi də var, amma heç bunu da bilməyir ata-ana dərdi.